Dünya dini insanlığı Hüseyin vasitəsilə tanınacaq və bugün o Hüseynin dünyaya gəldiyi gündür. Bizim Hüseynimiz dünyaya gəlib. Əsl bayram bugündür. İnşallah İmam Hüseyin əleyhissalamı qiyamətdə tanıyacaq. Zümer surəsindədir, səhv eləmirəmsə, iki dəstə haqqında danışır. Deyir ki, o gün bir dəstə insan cəhənnəmə çəkilib aparılacaq. Yəni çəkilib aparılacaq. İnsanları sürüyə-sürüyə cəhənnəmə aparacaqlar. Çünki getmək istəmir də cəhənnəmə. Ondan sonra deyir ki, bir qrup insan da cənnətə tərəf sürüyə-sürüyə onları aparacaqlar, çəkib aparacaqlar. Bu ayənin təfsirində hədis gətirir. Deyir ki, necə olur ki, adamı zorla cənnətə aparsınlar? Cənnətə qaça-qaça gedərlər. Məsumlarımızdan biri buyurur ki, orada möminlər Hüseyni görəcəklər. İmam Hüseyn öz həqiqəti ilə zuhur eləyəcək məhşər əhlinə. Deyir, insanlar Hüseyni görəndə məftun halda ona baxacaqlar. Onun zəvvarları, onu sevənlər, onun mövluduna gələnlər, əzadarlığına gələnlər. O deyir, Hüseynə baxacaq, Hüseyn ona. Heyranlıqla baxacaqlar. Deyir, o qədər məftun olacaqlar ki, cənnət dəyərdən düşəcək, mələklər deyəcəklər, gəlin, çağıracaqlar, getməyəcəklər. Axırda mələklər sürüyə-sürüyə, çəkə-çəkə cənnətə aparacaqlar. Görün, bizim Hüseynimiz nə qədər gözəl bir insandır, nə qədər nurani bir şəxsiyyətdir ki, onu görəndə cənnət gözdən düşür. Allah bizi İmam Hüseyn kimi yaşayıb, İmam Hüseyn kimi dünyadan köçməyi bizə nəsib eləsin inşallah.